Herkese salam. Python ve C++ tətbiqlərlə bağlı növbəti video dərsdəyik. Bugün işləyəcəyimiz sual bizdə rəqəm sorularıdır. Sualı Azərbaycanla tərcümə eləyəndə bir damcı ola bilər mənasını tam deyə bilməyim. Ona görə birbaşa nümunələrin üzərindən izah verəcəm ki, yəni sualda bizdə nə istəyir? Birbaşa nümunəsində deyir ki, bizdə Q və K ədədləri verilir. Tamam mı? Bunlar da bizdə tam ədədlərdir. Deyir ki, Q sayda sizdə sorğuya da keçiriləcək. Hansı ki, bunlar K'ları bizdə daxil edir. Hər bir K'nın da mahiyyatı ondan ibarətdir ki, sizdə bir sonsuzluq, belə deyək ki, stringi var. Hansı ki, orada tam ədədlər artma sırası ilə yerləşib. Həmin stringin içərisində neçənci rəqəmin olduğunu göstərir ki, həmin o rəqəmin çapı lazımdır. Biraz qəribə danışdım, amma demək olar budur, yəni ümumiyyətcə. Bir damcı bu üstündən getməyə çalışsa başa düşəcəyi mən belə düşünürəm. Baxın, sizdə bu var. Deməli, birinci giriş sizdə Q girişidir, bu Q'dür. Və burada əmələ gələn sizdə K1-dən başlayıb KQ-yə sorğu var. Yəni Q sayda Q sorğumuz var burada, tamam mı? Və buna cavab verən qarşılıq bizdə nədir? 7 də, yəni 1, 2, 3, 4, 5, 6, 7. 7 də bizdə 7 çıxdı, gördünüz. 19 də 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19. 19 də 4 çıxdı, gördünüz. Bu bizdə 19-cudur, bu bizdə 7-cidir. 12-ci də 8, 9, 10, 11, 12. Burada 12-cidir, burada da 1 çıxdı. Yəni, ümumiyyətcə bunu istəyir. Tamam, bunu siz belə eləyə bilərsiniz ki, bir dənə string qurarsınız, həmin stringdə baxarsınız ki, həmin birinci elementim 0-cı indeksdədir. Deməli, K-dan 1 çıxıb orada indeks kimi çağırsam, cavab çıxar, əla möhtəşəm, siz sualı batırdınız. Yəni, 1Y18 deyirsiniz, belə bir stringi qurmağı bir xəyal edin. Oradan indeks çağırmağı xəyal edin. Və bu tip sizin 1000 dənə sorğunuzun olduğunu xəyal edin. Hansı ki, 1Y3-dür bu. Maşallahla gedir. Bunu daha belə optimal yola gətirmək istəsək, ümumiyyətcə standart yaxınlaşma nəcürdür, onu göstərəcəm. Normalda 3 hissəyə bölürlər sualı, amma 4 hissəyə də bölmək olar. Baxır ki, siz hansı optimizasiyadan istifadə edirsiniz. Mən 4 hissəli optimizasiya ilə getməyə çalışacağım. Birinci 3 hissəli optimizasiya ilə gəlməyə çalışaq. 3 hissəli optimizasiya da bu tip stringlərin özündə belə ifadə olunur ki, sizin stringiniz hansı ardıcıllığı saxlayır? Yəni, bir neçə ardıcıllığı saxlaya bilər. Deməli, bu ardıcıllığın start point olur. Start pointlər olur. Ardıcıllığın size hissəsi olur ki, hansı ölçülərdədir. Ardıcıllıqda addition olur ki, hansı dəyişməyən yaşayır. Aydınlar. Və bizim startımız həmişə bu addition-la növbəti starta daşınır. Belə çətindir. Və sizin ümumiyyətcə başlanğıcda heç bir simvolunuz yoxdur deyə, ona görə yəni başlanğıc vəziyyət, hər hansı bir sizdən simvol tələb olunsa, ən azı bilirsiniz ki, yəni bir rəqəmli ədədlər üçün başlanğıcda sizdə 0 var. Size sizdə bir rəqəmli ədəd ola bilər, 2 rəqəmli ədəd ola bilər, 3 rəqəmli ədəd ola bilər və gedir. Düzdür. Bir rəqəmli ədədlər sizdə 1-9 parçasındadır. Hansı ki, burada avtomatik 9 dənəsi bir dənə simvoldan ibarətdir. Deməli, növbəti siz 2 rəqəmli ədədlərə başlayanda bilirsiniz ki, yəni 10 başlayana qədər 9 simvol ona, yəni onun yazılmamış halında, yəni onu yazmamış. 9 simvol orada var, əminsiniz. Siz 2 rəqəmli ədədləri 10-la başlayıb 99-dan bitirəcəksiniz. Düzdür? Və burada bilirsiniz ki, ədədi ardıcıllıqlarda belə bir şey var ki, ədədi silsilədə bir-bir artırsa, sonuncudan başlanacaq çıxıb bir üstə gəlmək, üstdən. Ədə bir üstə gəlməklə oradan neçə dənə element keçdiyinizi görürsünüz. Bu da bizdə 90 dənə element eləyir. 99 çıx, 10, 89 üstə gəl, 1, 90. Bunların hər biri 2 simvoldur. Deməli, sizin burada, bunu hətta belə də yazım istəyirsiniz. Burada 90 var idi, 9 var idi, burada 90 var, 2-dən 180 var. Deməli, baxın, bir simvolu 9 dənə, 2 simvolu 180 dənə elementdən sonra 3 simvollar başlayıbsa, bu da artıq 189 dənə, yəni bunun startı 189-dan sonradır. Yəni 3 rəqəmli
ədədlər 190, 191, 192, 193 və s. kimi gedəcək. Düzdür? Və bunun gəlib sizdə çıxdığı nöqtədə 900 vurulmuş 3 sayda sizdə rəqəm var və bunun hesablanmasını mən göstərmirəm. Ümumi addition üçün bizdə çıxan nəticə budur ki, yəni buraları burayla götürməyə çalışsaz. Avtomatik hətta bunu 9-un özündə bir damcı biz burayla əlaqələndirsək və bu hissələrlə. Bax, buraları necə eləmək olar? Lap saxlayaq onu şəkildə. Bizdə artıq alınacaq 10 vurulmuş üstündə size. Bu 10 üstü 1'dir, 10 üstü 2'dir, bu 10 üstü 0'dır. Vurulmuş bizdə size'ın özü. Çox rahat bilinən bir şeydir, yəni çox bilinən bir şeydir. Bu tip suallar üçün yəni az qala əzbərə bilinən bir materialdır bu. Bu hissə aydındır. Hər bir rəqəmlə də tapanda onun başlanğıc hissəsinin bizdə kastart olaraq götürək bunu. Sizin kastart values'un hesablanması üçün, kastart values'un hesablanması üçün bax buranın yəni tətqiqi lazım olacaq. Bu tətqiq də sizdə gəlib çıxacaq bura ki 10 üstündə size çıx 1'e. Aydındır. Deməli, biz bax bunların hamısını ümumiləşdirib kodunu yazmağa çalışırıq ki, bax görək buradan hareket edə bilirik. Deməli, mənə elə gəlir ki, sualı tam izah edə bildim. Gəlin bunun kodunu yazmağa çalışaq. Kodunda bizdə belə bir vəziyyət alınacaq ki, main payda. İlkin vəziyyət budur ki, birinci deyək ki, çap eləməliyik. Alt-alta sətirlərdə istəyir məndən. Funksiyanın çağırışının cavablarını bitişdirir eləyərik onda. Oradan da belə eləyək ki, bizdə bir dənə funksiya yazacağım. Həmin funksiyada bizdə k dəyərini daxil eləyəcəm. Həmin k dəyərləri də bizdə q sayda daxil olacaq. Ona görə onu da buradan götürə bilərik ki, tam belə. Bu hissə aydındır. Yəni videoların üstü davamlı baxana bu hissələri məncə rahat tuturlar. İndi bizə lazım olan nədir? Start pointi götürürük sıfırdadır. İndi baxın, önəmli nüans nədir? Sizin add hissəniz birbaşa size işlətdiyinə görə size ilə add-in əlaqəsində, yəni birinci add 9 götürürəm deyə növbəti add-də də size işlədəcəyimdən avtomatik size ilə add-i biz bir-birinə bağlayırıq. Bu bağlanmanı yaradan da mən 9'u alanda, yəni bu add üçün olan hissədə, yəni startın olduğu yerə avtomatik başa düşürsünüz ki, start sizdə bu şəkildə gedir. Yəni İndiki start pointin üstünə add pointi gəlir. Add pointləri isə öz növbəsində size ilə əlaqələnir. Ona görə ilkin add pointim məndə 9 olduğunu bilirəm və mənim ilkin size'ımın avtomatik olaraq bu 9'u görəcək 2 olduğunu başa düşürəm. Bu şəkildə gedəndə məndə while-da nə vaxt olur? Yəni bu start məndə hər zaman k-dən kiçik qalmalıdır. Bunu yoxlaya bilmək üçün k-dən kiçik qalacağına görə növbəti startı yoxlamaq xətrinə bu şəkildə götürürəm ki, əgər bu məndə k-dən kiçik qalıbsa, mən burada while dövrə apara bilərəm. Onu götürüb bu şəkildə yazacağıq ki, bizdə start üstə gəlinmiş bizim addimiz kiçik isə k-dən. Bu nə deməkdir? Niyə bunu 9 götürdüm? Bir rəqəmlə də dolmuş olsaydı, mən avtomatik buradan biləcəkdim ki, 9'dan bu kiçik qalacaqdı. İfadə edə bilirəm nə demək istəyirəm. Bura qədər bu 9 9'a bərabər qalacaqdı. Yəni kiçik qalmayacaqdı orada. Ödəməyəcəkdi, atacaqdı. Düzdür. Yəni maksimum 9 ola bilər də bir rəqəmlə də. 8 falan olmuş olsaydı, deyək ki, yenə də bu da ödəməyəcəkdi. Bir rəqəmlə də daxil etsəz artıq 9'u ədd eləməyəcəkdi. Mənim start nöqtəm 0 qalacaqdı. Bu mənim üçün önəmlidir. Bunu daxil edəndən sonra mən əgər ki start nöqtəni problemsiz belə deyək ki təyin edə bilirəmsə ədd-də belə, yəni bu ən azı bir rəqəmli, iki rəqəmli, üç rəqəmli görürəm ki o key value-ya çatmır. O zaman bu şəkildə tətbiq edirəmsə deməli ədd-i gələ bilirəm. Ondan sonraki hissədə məndə ədd-in özü nə cür dəyişəcəkdir? Onun üstündə sizdə size çıx bir bunu vurmuş size-ına. Və size-in özü də artıraq, yəni növbəti size-da növbəti add üçün növbəti size bir dənə artıq olmalıdır. Bunu bu şəkildə davam edirik. Sadəcə bir dənə şeyə diqqət yetirin ki, sizdə bu while-dan çıxdığınız anda, while-dan çıxdığınız anda, bax bu lazımlı startdan çıxıyorsunuz, yəni bu add-də əlavə eləmədiyimiz. Amma bu add-də biz, bu çıxanda, bax belə bir vəziyyət var.
Bax bu vəziyyətə bir dənə baxın. Siz bu ƏD1, ƏD2 yazın buna. Məntiqən düşünün. ƏD1-də bu dövrə qədər ki sayısından iş görüb. Həmin start bizə yarayır. Həmin startın sayısı indiki sayısından bir vahid aşağıdır. Yəni mən bunu çıxanda hələ işlətmədiyim bir sayısı, yəni hansı ki artırılmış bir sayısı buradan götürürəm. Həmin sayısı dala qaytaracağım ki, çünki burada həmin sayısı işlətməliyəm mən. O sayısı dala qaytaranda mən təzədən belə eləyirəm. Bunu eləyəndən sonra indi belə bir dənə vəziyyət var. Siz əslində burada optimizasiyasız belə yaza bilməsən, bu size olmadan da eləyə biləcəyiniz bir dənə nöqtə var idi ki, nə mənada bundan sonraki hissədə çıxardardınız ki, case start nöqtəsini bu şəkildə götürərdiniz ki, deyək ki, burada bir 189 var. Nümunəni belə eləyək ki, burada 100 var, 101 var, 102 var, 103 var. Lap deyə burada dayandıq. Burayla getməyə çalışırsınız. Bunu götürürsünüz siz. Bu eləyəcək 190. Hətta bunu bu şəkildə eləməyib belə eləyək. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Yəni düşünün, sadəcə buradan başlayıb yığmağa çalışıyorsunuz stringi. Aydın nə demək istəyirəm? Və orada neçə dənə element olsa, yəni stringdə belə deyək, len stringlə getməyə çalışsanız ki, string sayısı sizin buna çatıbsa, dayansın, yəni aşmayıbsa, o vəziyyətdə onun neçəncisi oradan çıxartmağa çalışsanız, bu vəziyyətə götürsəz, bu neçə olurdu? 190, 190, 190, 290, 390, 195, 196, 197, 198, 199, 200. Yəni bu əslində qalanda K bizdə deyək ki 200 idi. Bu K 200 olsa, mən sadəcə 100-dən başlayıb stringləri düzməyə başlasam, 200-də dayanmalıdır da bu. Və bu vəziyyətdə belə bir dənə hal var ki, onsuz da hər rəqəmdə mən bilirəm ki, məndə size üstünə gəlir də. O məsələn budur. Bunun həmin yerdəki mövqeyi bizdə 10-a düşür. Və bu 200 ilə bunun arasındakı əlaqədə K çıxılmış bu start point-dir. Başa düşürük də buranı. K çıxılmış startda siz 11 alırsınız. Çünki niyə 11 alırsınız? Siz həqiqətən birdən nömrələsəydiniz 11 alardınız. Amma sıfırdan nömrələmə gedib deyə əlavə biri çıxırsınız. Bu vəziyyətlə ilkin optimizasiya bitir. Yəni belə də tapmaq olur sualı. Bu da bir həldir. Amma bir addım sonraki optimizasiyasında, ən məşhur optimizasiya budur. Biz burada belə götürə bilərik ki, bu daxildə də təkrar gedir də. Sayıza görə hər bir rəqəmin özünün də içəridən bir indekslənməsinə baxsa, bu təzədən bizdə 012, 012-ləri qaytaranda 012-ləri belə çıxır ki, bu daxili indeksində sayıza qalıqları daxili rəqəm indekslərini qaytarır. Başa düşdünüz nədir? Elə bil, ümumi kəsiyin içərisində sırf neçə rəqəmlər də içərisində olduğunu tapıram ki, həmin onun içərisində artıq tapıram ki, sırf hansı ədədin içindədir. Həmin ədədin içində sırf hansı indeksdə olduğunu tapıram. Baxın, optimizasiya bizdə artıq neçə mərhələdə getdi. Bu çox yaxşıdır. Bura gətirəndə, deməli biz case startı tapırıq ki, K-dən çıxılmış start value-su çıxılmış birdədir. Bunun davam optimizasiyasında bizdə result götürəcəm. Mən buradan result-ı götürəcəm F-string-də. F-string-də mən niyə götürürəm bunu? İndi tapmalı olduğumuz budur. 103-ü tapmalıyıq ki, o hardadır? Bu həmişə maraqlı olan suallardan biridir. 103 hardadır? 103 hardadır? Onsuz case startı tapmışıqsa, yəni belə bir dənə vəziyyət var. Biz 100-ün üstünə gələk hansısa bir box hissəni. Tamam. Bu box hissədən nə çıxacaq? 0, 1, 2-də bu 0 qaytarmalıdır. Sayımızın 3 olduğunu unutmayın. Bu 0 qaytarmalıdır ki 100 çıxsın. 3, 4, 5-də bu bizdə 1 qaytarmalıdır. 6, 7, 8-də bu bizi 2 qaytarmalıdır. Optional way sizdə. Deməli, əgər ki buna case start demişdinizsə, deməli, case startın bizdə size'a full division'ı. Bax, bu box'un özü oymuş. Yəni, 100'ün üstünə 0 bölünmüş 3'ün qismətini, 1 bölünmüş 3'ün qismətini ya da 2 bölünmüş 3'ün qismətini gəlsəz, yəni 0 gəlirsiniz. Deməli, burada bir dənə əlaqəni tutduq. İkinci optimizasiyamızı eləyəcəyik buradan. Yəni artıq keçə bilirik indeksin özünə. Çünki bayaqdan rəqəmi tapa bilmirdik, indi rəqəmi tapdıq. Bax, bu ikinci optimizasiya budur. Rəqəmin özünü tapmaq. Birinci optimizasiya aralığı tapmaqdır. İkinci optimizasiya rəqəmin özünü tapmaqdır.
Biz artıq rəqəmin özünə gedirik. Bura qədərki hissədə birinci optimizasiya idi, ikinci optimizasiyada işləyirik indi. Bunun üstündə bizdə olacaq size çıx 1, üstdəki key start bizdə olacaq bölünmüş size-ın özü və buradan artıq biz bilirdik ki, bayaq deyik ki, bu nəyə düşmüşdüsə, yəni key startın olduğu yer, artıq onda idi da bu. Key startın olduğu yerdə biz artıq bilirik ki, size-a key startın olduğu yerdə biz bilirik ki, size-a qalığı tapsaq, modu tapsaq, avtomatik olaq birbaşa mövqeyə çıxardıq. Return veririk, result veririk. Xəta yoxdur da məncə. Submit edək. Yəni, bəzilər olimpiyat sualı işləyəndə optimizasiyalar da çox ilişir. Məsələn, Big O'nun falan filan çox belə qabardırlar. Məsləhət gördüyüm budur. Yəni, accept olubsa, mən şəxsən ikinci dəfə submit eləmirəm. Yəni, mənə maraqlı deyil, yəni, 100 balı götürmüşəmsə, götürüb orada 1 millisaniyədə qabağa düşərəm, düşmərəm. Çünki sonda bizim millisaniyələrimizi yoxlayacaqlar. Əgər yoxlayacaqlarsa, mən onu yoxlayaram. Yoxlamayacaqlarsa, Big O qədər də önəmli deyil. İkinci bir şey var ki, praktikada həqiqətən belədir. İnanmayan benchmarklara da baxa bilər. Big O'su daha böyük olan kod olur ki, daha sürətli işləyir. Burada belə çıxır ki, sən kompilyatorun necə işlədiyini nəzərə almamısan. Tamam, riyazi olaraq bunu tapdın, amma sən kompilyatorun işləmə məntiqi doğru da önəmlidir. Da çox yaxşı nəticə ilə keçmişik bu arada. Bunu istəsəz CPython-da da göstərə bilərsiniz. Amma ehtiyac olmur. Yenə deyirəm, submit əgər accept veribsə, heç bir şəkildə ehtiyac yoxdur. Götür, mən bunu 1 millisaniyə salaram, salmaram. Kimə nə? Valla deyirəm. Kimə nə? Qutaranda günün sonunda o kodu lap axırıncı saniyədə submit eləmiş olsa, lap orada 1 saniyəlik şey, 0.99-da da keçmiş olsa, yenə də o accept dolu bu adamın ki. 100 bal götürübsə, o da 100 götürüb, sən də 100 götürmüşsən. Ona görə maksimum dərəcədə belə daha, necə deyim, bunu götürüb, kopya eləyək. Optimist olun. Yəni, mən bunu belə yazım, elə yazım falan filan yox. C-də bunu yazmağa çalışaq. C-də bu hissə bizdə string olacaq 100%. Deməli, bu stringdir. Bu stringdir. Bizdə bu var. Tamam. Bu hissəni götürürük. Burada bizdə bu yerləşməlidir. Hadi yavaş yavaş düzəldərik. Deməli, stringdə bizdə bu funksiyadır. Bu funksiyanı bir dənə aşağıdan yazmaq. Deməli, bu gələcək, bu gələcək, bu gələcək, bu gedəcək. Tamam. Deməli, bu bizdə olacaq int main. Main function özü bu dəstə main call-da. Bu şəkildədir bizdə. 1000 dənə dialog-tek giriş optimizasiyasını eləməyə çalışdırız. With dəqiqəm. Maraqlıdır. Bunu indi nə cür götürəcəyik? Deməli, birinci bunu götürməliyəm də. Q mini idi, düzdür. Ona görə integer value da götürə bilərəm. C-ində Q-ni götürürəm. Və bunların hamısını yığacağım, join eləyəcəyim, bir dənə string göstərəcəm, onu da ans olaraq göstərəcəm, onu da göstərəcəm burada. Tamam. Bir dəqiqə. Sonra bizdə nə var orada? Deməli, ans içərisində function gətirməliyəm, amma Q sayda dövrdə. Q sayda dövr elədim. Q sayda dövrün hər birində biz burada key value-su key value-su bizdə nədir? Bizdə key value-su long-dur, düzdür. Burada long-dur. Hər dəfə long-u təmizləyib mi gətirəm, yoxsa təzdən-təzdən götürəm? Əslində, fərqi yoxdur. Tamam, içərdən götürəyəm da. Long key götürək buradan. Həmin key-i də götürək ki, hər dövrdə təzdən key value-su daxil olur. Həmin key value-sunda da bizdə ansan üzərinə gəlirik. Function function bizdə key. Düzdür. Və key də bizdə string qaytar. Sadəcə alt-alta çıxsın deyə burada ansada belirək ki, key value-sundan sonra biz nəyini yazıyıq? Bir dənə də bunu eləyəcəyik ki, bu alt-alta çıxsın. Bunu qutardıq da bu hissəni.
Sonda bizdə lazım olacaq siyahıda ansanın özü. Məncə bu hissə ilə mənim işim bitib. Düzdür. O hissə ilə işim bitib. Başqa nə var? Bir də return zero-nu unutdum. Bir dəqiqə. Bu giriş, bu çıxış. Tamam ki, burada. Tamam, burada yine işimiz bitti. Bir dənə lock girişdə mən nə işlədəcəm, ona baxım. Heç işlətməmişəm. Onun include bir dənə giriş çıxışım var. iOS yetir. iOS eləyəndən sonra bir də STD-ləri yazmamaq üçün gəlin burada bir dənə də əlavə STD. Yəni using namespace. Burada STD o obyekti gətirək. Tamam. Onda burada belə olacaq ki, bizdə bu hissə dövrdə baş verməlidir. Qoşa nöqtənin yerində bu hissə olmalıdır. Peki. Bu hissə getdi. Onda bu bizdə nə olacaq? Start tar gedir. Long ola bilər o. Long yazırıq. Bu bizdə gələcək. Add də bizdə long ola bilər. Ehtimal var. Size da bizdə long olmaz da yaxşı long da götürək. Ona elə də böyük bir fərq eləməyəcək. Buranı hesablamaq üçün CMath gətirməliyəm. Amma onun qabağını almaq üçün məşhur bir texnika var. Pop-un özünü bura gətirirsiniz. Götürürsünüz ki, neçənin qüvvətini işləyəcəksinizsə, həmin qüvvətin baş dəyərini götürürsünüz buradan. Həmin baş dəyəri götürəndən sonra baş dəyəri dəyişməsini aparırsınız ki, power-ı. Yəni, təzdən budur. Çox rahat bir texnikadır. Yəni, birbaşa işlədirsiniz ki, 10'dur, 100 oldu, 1000 oldu. Hətta bu daha sürətlidir. Fikirləşin ki, 10 üstü 2-ni hesablayanız, 10 üstü 3-ü hesablayanda təzdən bir də 3 dəfə onu vurmalıydı. Amma bu da birbaşa olaraq son dəyərinin üstünə vurma aparır. Bu bir damcı daha sürətlidir bəlkə də. Bunu eləyəndən sonra bizdə nə var? Start buradadır, add buradadır, size buradadır, pop buradadır, start buradadır, add buradadır, size buradadır, pop buradadır. Size, case start yoxdur. Deməli, o da buradadır. Case start buradadır. Result bizdə yoxdur. String qaytarmalıdır. Result atırıq bura. Tamam, fstring lazım deyil. Çünki biz Python işləmirik. Fstring gedəcək. Bu bizdə string'e çevirmek için to string işləyəcəyik. Tamam. Burada indi necə olacaq? Bir dəqiqə. Mən size'dan çıxmışam. Burada size'dan idi. O biri kod düzdür. Mən də size'dan çıxmışam. Size'dan idi. Deməli. Bir dəqiqə. Size'dan çıxmışam. Ama mən də size'dan idi. Sonuncu size'ın özünü tapandan sonra buradan pole'a çıxmışam. Bir dəqiqə. Bu pov da artıb da məndə power. Demə bu da power-ı təzə ona bölməliyəm. Bir dənə qüvvət dala qayıtmalıdır bu. Çünki bu size bir dənə dala qayıdı, bu qüvvət də bir dənə dala qayıtmalıdır da. Onda bu pov 10-adır. Buradan float division ləğv eləyək. Size işlətmişəm deyə buradakı size-in olması bizə yarayır. Case start result. Məncə düz. Harda nöqtəli virgül. Nöqtəli virgül. Yenə nöqtəli virgülə arası çatmır. Ama harada çatmır. Long'du, while'du. Hə, result'da çatmır bizdə. Yəni bunda. Tamam. Yəni, bir dənə fikir versəz, ümumiyyətcə, Python'da orta bir məntiqlə yığmağa çalışacağımız kod C-yə çox rahat inteqrasiya olur. Yəni, bir dənə copy-paste-dən sonra yüngül dəyişikliklər yetirir. Sadəcə məntiqi tutmaq lazım ki, nələr. Pov-un özündə işlədə bilərsiniz. Elə biri də var. Məsələn, include edib CMath-in içərisindən pov götürmək olar. Sadəcə pow-anonsu belə də hesablaya bilirik də. Bu şəkildə gələndə bizdən tamam. Accept. Yəni bu qədər məncə uzatmağın adı yoxdur. Sağ olun, salamat qalın hələlik.